Deməli, əlindəki telefonla həm aparaturluq, həm də jurnalistə getməyə çalışan birisi qarşına keçir. Millət vəkillərindən birindən soruşub ki, mənə bir deputatın adını çəkin ki, xalqın səsinə qazana. Özünü müxalifətin nümayəndəsi zənn həmin millət vəkili, bloqerliyə iddia edən jurnalistin sualına cavab verə bilmirsə, bu o deməkdir ki, bütün millət vəkillərinə qara yaxmalıdır. Yeni sabah.az xəbər verir ki, bunu Milli Məclisin deputatı Adil Əliyev deyib. Xatırladaq ki, bloqer Mehman Hüseynovun hər deputata bir sual layihəsində qonaq olan parlament mentare etdiyi etiraflar sosial şəbəkələrdə müzakirə obyekti olub. Belə ki, bloqerin mənə Milli Məclisdə oturan bir deputatın adını deyə bilərsiniz ki, o xalqın səsi ilə parlamentdə oturub. Sualına: "Qədirli Va, lap bunu heç özün haqqında da deyə bilmərəm." Demokratik seçki olsaydı bunu əminliklə deyə bilərdim. Amma bizim ölkəmizdə demokratik seçki yoxdur. Adil Əliyev Erçin Qədirliyə verilən suala mən konkret cavab verdiyini bildirərək bunları yazdı. Adil Əliyevin necə millət fəqri seçildiyini və seçicilərinin problemlərlə necə yanaşdığını 20 saylı Nərmanov İkinci seçki dairəsindən öyrənə bilərsiniz. Bəli, mən seçicilərimin səsi ilə Millət Vəkili seçilmişəm. Sözüm mən özüm haqqında deyə bilmərəm ki, demokratik yolla seçilmişəm deyən Millət Vəkilinədir. Demokratik yolla seçilmədiyinizi bildirdinizsə, nə üçün Milli Məclisin işində iştirak edirsiniz? Uzaqbaşı cavab verə bilərdiniz ki, başqasının yerinə danışa bilmərəm, ancaq mən demokratik yolla seçilməmişəm. Özünüzün seçildiyinizə əmin deyilsinizsə, ümumilikdə Azərbaycan parlamentinə niyə gölge salırsınız? Axı siz millət vəkili mandatı ilə tək parlamentin işində iştirak etmirsiniz. Örcəyimiz müxtəlif beynəlxalq təşkilatlarda təmsil edir, konfrans və seminarlara qatılırsınız. Sizin məntiqsiz cavabınız hazırki həssas məqamda Azərbaycana qarşı informasiya savaşını genişləndirən Ermənistan hakimiyyəti Erməni separatçıları, Erməni lobbisi və onların arxasında olan mərkəzlərin işinə yarayır.